Gəlin, kişi kimi açıq danışaq. Mən evlənmək istəyirəm. Bu nədir, ada? Sən eləsən bugün dəlixanaya çıkmışsın. Biri itdən danışır. Biri evlənmək istəyir. Ay, o, evlənmək istəyirsən, əcəb edirsən. Gel, zaksa da. Mən burada pırıçam, bura jəkdir. Zaksa getməmişdən, əvvəl istədim bir sizinlə danışaq. Mənə bax, qonşu. Mən ölüm başım ağrıyır. Sən nə lazım dedin, mən də eşitdim. Ged oğlum, ged. Həyətdə görüşərik, danışarıq. Başım ağrı, ged, ged. Sən başındır. Ha? Ha? Deməli deyirsən, evlənmək istəyirsən? Ay, xətəkar. Ala əcəb eləyirsən, cavan oğlansan da. Evlən də, sən indi evlənməsən, biz ha vaxt evlənəcəksən? Otur oğlum, otur, otur. Əcəb eləyirsən, evlən. Deməli, məsləhətə gəlmirsən. Ha, qızın adı nədir bəs? Zümrüd. Zümrüd, əla addır. Neçə tondur? Neçə tondur? Yox. Deyirəm, yəni, Fatima kökdür, arıqdır. O barədə soruşuram. Yox, adı Fatma deyil ki, qurban əmi. Onun adı Zümrüddür. Ha, nə olur, Zümrüd laf əla, yaxşı addır. Mən elə... Zümrüd? Nə Zümrüd adı? Dən deyəm. Mənim qızım Zümrüd? İşlənməyin, qurban dayı. İndi bir işli olub da, sizin yaşda işlənmək olmaz. Şəkəriniz artar. Mənim şəkərim normal. Baxış deyin, alo. Baxış deyin, üzr istəyirəm. Bağışlayın da, üzr istəyirəm, vaxt uzaldım. Bağışlayın, çox sağ olun, sağ olun, üzr istəyirəm. Bağışlayın da, yoldaş Zeynal, o tezik yadınızdan çıxma, sən mənim zəni. Ada, sən nə həyatsın? Bəli, düz, sağ olun. Ada, deyir qutardı da. Bağışlayın da, sağ olun, bağışlayın. Axşala! Biz bir-birimizi sevirik. Oğlum, sevirsən, sev. Mən etiraz eləmirəm, sevgi azaddır. Elə bilmə ki, ya, mən başa düşmürəm, sevgi nədir? Mən hər şeyi yaxşı başa düşürəm. Bilirsən, oğlum, mən qızımı kim olsa ərə verərəm. Ha, Süleysən, Çerçeni müəllimi, Zavmaq, şofer, daşı kandidat nauk. Ha, liş bu qızım xoşbaxt olsun. Bəs deyirlər ki, siz onu güclə başqasına ərə vermək istəyirsiniz. Mən? Güclə? Onu səndən başqa deyən qəllət eləyir. Sən nə danışırsan? İndi güclə qız ərə vermək olar? Hansı zamanədə yaşayırıq? İndi kosmos əsridir. Bildin, televizor, svitnoy, xakey, futbol, raketa. Sən nə danışırsan? Lap düz deyirsiniz. Elədir, əlbəttə. Haa, mən də onu deyirəm də, evlənmək istəyirsən, evlən sözüm yox. Amma bu işdə tələsmək olmaz, biraz fikirləşmək lazımdır. Yox, tələsmirəm, qurban dayı. İstədim elə bir söhbət eləyək. Ay, sağ ol. Mənim də elə əvvəldən səndən xoşum gəlir. Mən elə hər yerdə demişəm ki, sən belə delavay olansan. Delavay dedim, qıstatı yadıma bilirsən, nə düşdü? Biz biraz mal almışıq. Aeroportdadır, bizə bir maşın lazımdır. Elə yolun üstüdür də, sən arxayın ola. Paşa özü yükləyəcək, özü boşaldacaq. Burası sən maşınla gedəcəksən, gələcəksən. Razsan? Əlbəttə razıyım. Ay, sağ ol, mən elə belə də bilirdim də. Burada düz deyən görüm, naxladın oyu verim sənə. Aha, verərsən paşaya. Saat 4-də paşa səni aeroportda gözləyəcək. Gecikmə ha. Yox, gecikmərəm.